Nasizm üzərində qələbə üçün çox şey qurban verən və İkinci Dünya müharibəsinin dəhşətlərini xatırlayan bir ölkə olaraq biz bölgəmizdə nasist hərəkatının və nasist hərəkatı ilə əməkdaşlıq edənlərin hər hansı bir formada qəhrəmanlaşdırılması hallarından ciddi narahatıq. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov Avropa torpağında İkinci Dünya müharibəsinin bitməsindən 75 il sonra gələcək qəddarlıqların qarşısına alınması üçün öyrənilmiş dərslər Təhlükəsizlik Şurasının məsuliyyəti mövzusunda ARIA formulu üzrə keçirilən yüksək səviyyəli iclasda çıxışı zamanı bildirib. Nazir qeyd edib ki, Azərbaycan BMT Baş Assambleyasının nasizmin qəhrəmanlaşdırılmasına, neonasizmə və irqçilik, irqə ayrı-seçkilik, ksenofobiya və onlarla əlaqəli dözümsüzlüyün müasir formalarının yayılmasına təkan verən digər hallara qarşı mübarizə qətnaməsini daim dəstəkləyir. Avropada nasizm üzərində qələbə mayın 8-də qeyd olunsa da, bu tarix həmçinin 1992-ci ildə Ermənistan Silahlı Qüvvələri tərəfindən Azərbaycanın Dağlı Qarabağ bölgəsindəki qədim Şuşa şəhərinin işğal olunaraq etnik təmizləməyə məruz qaldığı gündür və ölkəmin tarixində faciəli günlərdə birini təşkil edir. Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazisinin təqribən 5-də 1-ni təşkil edən Dağlı Qarabağ bölgəsi və qonşu rayonlar artıq 30 ilə yaxındır ki, Ermənistanın işğal altındadır. Yüz minlərlə Azərbaycanlı zorla öz evlərindən didərgin düşüb və işğal nəticəsində məcburi köçkünə çevrilib. Azərbaycan ərazilərinin işğalı ilə bağlı işğalçı qüvvələrin Azərbaycan ərazilərindən dərhal tam və gedişlərsiz çıxarılmasını tələb edən BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi qəbul edildi. Bu qətnamələrin hələ də yerinə yetirilməməsi təəssüf doğurur. Elmar Məmmədiyarov bildirib ki, Təhlükəsizlik Şurasının qətnamələrinə laqeyd yanaşma Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin açıq şəkildə pozulmasıdır və bu, Təhlükəsizlik Şurasının beynəlxalq sülhün və təhlükəsizliyin qorunması üçün əsas vəzifəsinin yerinə yetirilməsində qəbul edilmiş bir təcrübə ola bilməz. Təəssüf ki, tarixin bizə keçdiyi acı dərslərə baxmayaraq, BMT nizamnaməsində təsbit olunmuş prinsiplər pozulmaqda davam edir və bununla da dünyanın bir çox yerində sülh və təhlükəsizliyə xələl gətirir. Bugün yeni vəhşiliklərin qarşısını almaq üçün İkinci Dünya müharibəsindən əldə olunan dərsləri və Təhlükəsizlik Şurasının məsuliyyətini müzakirə edərkən, Birləşmiş Millətlər Təşkilatının əsas qurumlarının qəbul etdiyi qətnamələrin yerinə yetirilməsinin vacibliyini, eləcə də bunun üçün cavabdehliliyi bir daha vurğulayırıq. Estoniyanın sədirliyi ilə keçirilən iclasda 50 dövlətin Xarici İşlər Naziri təmsil olunub. Toplantıda Avropa İttifaqının yüksək çinli nümayəndələri, BMT Baş Katibinin siyasi məsələlər üzrə müavini Rosemary Di Carlo, Yale Universitetinin professoru Timothy Snyder əsas məruzəçi qismində çıxış ediblər. Tədbir Estoniyanın Xarici İşlər Naziri Urmas Reinsalın moderatorluğu ilə keçirilib və onlayn şəkildə təşkil olunub. Fərəz Sabirqızı, CBC.